Bunun intiqamını səndən almasam, mənə də xatun deməsinlər. Ana, gör neçənci ad günündə sənsiz keçiririk. İndi danışıyorum, nə baş verir şirkət? O başqa olanlar kimi deyil. Səhər-səhər qəbir üstünə getdik. Həsrətə şirkətə direktor təyin eləyəcəm. Ümumiyyətlə kömək eləyərəm. Mən bu gözəli oğurluyum, elə mənim gəlinim olsun, hə? Sənə demədən onun telefonunda xatunun nömrəsinə götür. Yüzünü belə görmədi, qız öldü. Haber! Ləmanı məndən ayırma. Mən ölərəm, amma bu xanımın oğluna ərə getmərəm.